Salamlayıram Əmlak Bazarından dostlar sizləri bu günləri. Mən axşam sizlərə bir Ağpaxda 4 mərtəbəli binanın 4-cü mərtəbədə mansard tipli mənzil, panoraması parka baxan 88,9 kvadrat bir mənzil sizə çəkib təqdim edirəm. Çox əla, gözəl dizaynla yığılmış bir mənzildir. Belə bir mətbəx hissəsidir. Bu bizim mətbəximizdir. Bu isə zaldır. 3 otaqlı ev olub, açılıb belə yığılıb. Hündürlüyü 5 metrədir. Evdə görünən bütün əşyalar evə daxildir. Qiymət isə möhtəşəm. 90 min manatdır. Real alıcıya indirim cüzi olunacaq. Bu isə yataq otağıdır. Belə bir yataq otağıdır. Bütün mebellər hamısı evin içərisində qalacaq. Çox gözəl bir möhtəşəm dizaynla təmir olunub. Pilləkənlə də bir yataq otağı yığılıb yuxarıda çıxırsan. Belə bir pilləkənlə evin içərisindən yığılıb yuxarı mansarda bir yataq otağı düzəlib. Belə bir yataq otağıdır. Çox gözəl dizaynla təmir olunmuş bir mənzildir. 88,9 kvadratdır. Qiymət isə 90 min manat. Yiyəsinə pul lazım olduğu üçün 90 min manata qiymətləndirib çəkmişik. Al, köç, yaşa evdir. Evdə görülən bütün əşyalar hamısı evin içərisində qalacaq. İndi isə sanuzeli çəkib sizə təqdim eləyəcəm. Bu isə bizim sanuzel hissəmizdir. Tuş kabina iləndir. Çox gözəl dizaynla təmir olunmuş, özünə məxsus bir evdir. Hal-hazırda evdə də kiraçı qalır. 500 manata, aylığı 500 manat. Sizlərin də belə bir mənzilləri varsa, buyurub bizə müraciət eləyə bilərsiniz. Tez bir zamanda alışında, satışında sizlərə köməklik göstərə bilərik. Əlaqə nömrəmiz səhifədə var. Buyurun, zəng vurun. Bu ev sizin olsun. Bizi izlədiyinizə görə çox sağ olun, təşəkkürlər.